Yeni il təbrikimizi göndərə Samirə xanım. Ula. Dəyərli izləyicilərimiz, əziz həmvətənlərimiz, dəyərli izləyicilərimiz, dəyərli həmvətənlərimiz, dəyərli həmkəndlilərimiz, Qladiv Qırsaylı Fokur Qurubunun itkiləri kimi sizi qarşıdan gələn yeni il münasibəti ilə və həm də 31 dekabr Dünya Azərbaycanlıların Həmrəyli Günü münasibəti ilə ürəkdən təbrik edirik. Sizi həyatda uzun ömür, möhkəm can, sağlığı arzulayırıq. Allah gələn günlərimizi, gələn günlərimizi xeyirli etsin inşallah. Amin. Bir daha analarımıza, vətənimizə günlər nəsib etməsin. Gələn günlərimiz xeyirli olsun. Dünya Azərbaycanlılarına sözüm odur ki, bir-birinizi axtarın, zəng edin, təbrik edin, həmişə bir-birinizə xoş arzularınızı bildirin. Biz həmrəyliyimizi bir daha 31 dekabrında bildirməliyik və bir də ki, həmrəyliyimizi 31 dekabrda yox, hər zaman həmrəyliyimizi biz göstərməliyik, bir olmalıyıq. Bunu belə olarsa, vətənimiz də gözəl olar, abad olar, vətənimiz də çiçəklənər, çiçəklənər, inkişaf edər və bu bizim üçün çox önəmlidir, əzizlərim. Vətəni sevmək, vətəni qorumaq hər bir vətəndaşın borcudur. Və istəyərdik ki, əziz vətəndaşlarımız, Azərbaycanlılar, günləriniz gözəl olsun, gələn günləriniz xeyirli olsun inşallah, gözəl günlər görəsiniz. Azərbaycan adını, vətən torpaq andını, ucalardan uca tut səni vətən övladı. Dünyanın hər yerində güneş kimi parla sən, ucala ən şərəfli şanlı adla sən. Həmrəyli dostluq demək, həmrəyli birlik demək, xalqımın xoş niyyətin bəşərə çatdırmaq gərək. Azərbaycan xalqına, gücünə, qeyrətinə, şanına, şöhrətinə alqış deyək. Həmrəyli dostluq demək, həmrəyli birlik demək, xalqımın xoş niyyətin bəşərə çatdırmaq gərək. Azərbaycan xalqına, gücünə, qeyrətinə, şanına, şöhrətinə alqış deyək. Sən şanlı bir tarixsən, sən bir şərəf yolusan, ölünməz bir bəşərsən, sürgün keşiyindəsən. Parlayan bir güneşsən, səfər yürüşündəsən, Azəri xalqının övladısan sən. Həmrəyli dostluq demək, həmrəyli birlik demək, xalqımın xoş niyyətin bəşərə çatdırmaq gərək. Azərbaycan xalqına, gücünə, qeyrətinə, şanına, şöhrətinə alqış deyək. Həmrəyli dostluq demək, həmrəyli birlik demək, xalqımın xoş niyyətin bəşərə çatdırmaq gərək. Azərbaycan xalqına, gücünə, qeyrətinə, şanına, şöhrətinə alqış deyək.
emreyli birliği demek. Halkımın hoş niyetin beşere çattırma gerek. Azerbaycan halkına, gücüne, gayretine, şanına, şöhretine alkış diyek. Emreylik dostluk demek, emreylik birliği demek. Halkımın hoş niyetin beşere çattırmak gerek. Azerbaycan halkına, gücüne, gayretine, şanına, şöhretine alkış diyek. Şanına, şöhretine alkış diyek. Şanına, şöhretine alkış diyek.